Hər vaxtınız xeyir olsun. Bu gün də bir maraqlı mövzudan danışacağıq. Substantivləşmiş sifətlər, ana dilimizdə isimləşmiş sifətlər də deyirik. İngilis dilində bu ana dilimizdən biraz fərqlidir. İngilis dilində bəzi sifətlər var ki, onlar heç bir şəkilçi qəbul etmədən, Z artiklının köməyi ilə isimləşirlər və eyni anda cəmdə olurlar həmin sözlər. Gəlin həmin sözlərin bəziləri ilə tanış olaq. The young, cavanlar, the old, qocalar, the poor, kasıblar, the rich, varlılar, the blind, körlər, the deaf, çarlar, the disabled, şikəslər, the dead, ölülər, the injured, yaralılar, the wounded, yaralılar, the jobless, işsizlər, the homeless, evsizlər, the sick, xəstələr, the middle-aged, yaşlılar, orta yaşlılar, the elderly, yaşlılar, the English, ingilislər, nəzərinizə çatdırım ki, milliyyətlər də bəzən S qəbul etmədən Z artikli ilə bütöv milləti bildirmək istəyirik. Düz elələri var, S qəbul eləyirlər, onu isim dərsində vermişiksə. Amma elələri var ki, yenə də Z artiklinin köməyi ilə artıq isimləşir və cəmdə olurlar. The English, ingilislər, the Swiss, İsveçrəlilər. Bəlkə sizə lazım olar İsveçlər, o the Swedish-dir, the Swedish. Fransızlar, the French, Çinlilər, the Chinese, Yaponlar, the Japanese, Hollandlar, the Dutch. Bax, bu siyahını yenə artırmaq olar, amma bu kifayətdir mən bilən. Həm danışıq qurmaq üçün, həm abiturient proqramı üçün kifayət qədər sizə substantivləşmiş sifətlər verdik. The substantivized adjectives. Burada bir məqamı qəbul eləsəz, çox rahat işlədə biləcəksiniz cümlələrdə, səhvsiz. Cəm isimlərlə davrandığınız kimi davranın bu sözlərlə. Cəm isimlərlə. Bax, cəm isimləri biz tək xəbərlə götürürdükmü? Xeyr, bunları da elə eləyin. Cəm isimlərindən iz işlədirdikmü? Xeyr. Yəni, ar yazacaq, voz yox, və yazacaq. Cəm isimlərlə biz feilin sonuna es artırırdıqmı? Xeyr, feilin sonunda es üçüncü şəxsin təkində olurdu, bax buradadır. Gəlin, bəzi cümlələr işlədək sizə verdiyimiz materialdan. Yenə də bu sözləri də yaxşı qavramış olaq. Nəzərinizə çatdırım ki, bu qaydanı yadınızdadırsa biz həm də artikl dərsində keçmişik. Bir daha burada da keçmiş olduq. Gəlin, məsələn, bir cümlə. Deyir, cavanlar bəzən fikirləşir ki, pul həyatda ən vacib şeydir. The young rahat görünsün. The young sometimes think es yoxdur. Çünki cümlənin tədası the young, cavanlar cəmdir. The young sometimes think that money is the most important thing in life. The young think, cavanlar düşünür ki, pul həyatda ən vacib şeydir. Davam eləyək, başqa bir cümlə. The wounded, yaralılar, demanded their rights, didn't they? Hər addımda onların cam olduğunu sizə sübut eləmək istəyirik. Deyir, yaralılar öz haqlarını tələb etdilər, elə deyilmi? The wounded demanded their rights, didn't they? Bax, the wounded cam olduğuna görə artıq, deməli, ayrıcı suallarda biz onu they əvəzi ilə əvəz eləmişik. Və ya
Veya bir başka bir cümle. He wrote a book. About the rich and the poor. He wrote a book about the rich and the poor. O varlılar ve kasıblar haqqında bir kitab yazdı. Gəlin bir anlıq təsəvvür edin ki, baxın burada bu z-lər yoxdur. Onda olacaq ki, o varlı ve kasıb haqqında bir kitab yazdı. Yəni about-dan sonra sanki sən isimsiz sifət vermiş olacaqsan. Amma z artırmaqla fikir verir. Həm isimləşdirdik, həm də cəmdə verdik. Onlar var, o varlılar ve kasıblar haqqında bir kitab yazdı. Davam edin. Bir cümleye de baxaq. The Japanese, Japonlar, the Japanese, has yox, has ola bilməz, axı bu Japonlardır, has üçüncü şəxsin təkidir, bu isə cəmdir. The Japanese have a lot of ancient customs. Yaponların çoxlu qədim adətləri var. Və ya the English is yoxsa are. The English cəmdir. Are. The English are a hospitable nation. İngilislər qonaqpərvər millətdir. Is yox. Are. Gördüyünüz kimi çox rahat bir dərsdir. Özü də biz bunu artikl dərsində də keçmişik. Gəlin bir testə baxaq. Görək bizi nədə çaşdıra bilərlər. Who the old helped by? Who by? Kim tərəfindən deməkdir? Məncə yaxşı bilirsiniz. Is, 2-də are, 3-də was, 4-də were. Special questions dərsimizi dinləyənlər baxan kimi cavabı bildilər. Amma dinləməyənlər hələ də who-nun, bax, bu fil qulağında yatanlar o, nə deyil, o köhnə fikir nənlisində yatanlar hələ də deyirlər ki, who-dan sonra cəm olmaz, who-dan sonra. Amma special questions dərsinə baxsaz, orada deyirəm ki, who-dan sonra ağlıva gələn, gəlməyən hər bir şey ola bilər. Yetər ki, sən fikir verəsən ki, who burada mübtədadır, yoxsa tamamlıqdır, bəlkə bağlayıcıdır. Görmürsünüzmü burada by, kim deyil o artıq, kim tərəfindədir? Deməli, o mübtəda ola bilməz. Bu cümlə mübtədası the old-dur, qocalar. The old is an substantive-wise adjective. Deməli, the old substantivləşmiş sifətdir. Deməli, cəmdir. Cümləmizin mübtədası cəmdirsə, deməli, burada is yox, was yox. Must are bir də were. Tərcümə, who are the old helped by? Qocalara kim tərəfindən kömək edilir? Who were the old helped by? Qocalara kim tərəfindən kömək edildi? Ümid edirəm ki, bu dərsimizdən də bir şeylər qavradınız, qazandınız. Diqqətinizə görə təşəkkür edirəm.